Aktrisa Aysel, Nazim'e 200 bin dolar teklif eden kimiydi? Bak bu Hacı Ejder idi. Bak bu Hacı Ejder idi. Hacı Ejder. Aysel de Aysel de ha. Ha, bak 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 bak. Sen bunun kaşına bak. Sen bunun gözüne bak. Yeti hazırsınız da. Prezidentin bakın ha, Hacı Ejder kimdi ha? Sıradan ele bel adam değil ha. Prezidentin muhafize hizmetinin polkovniki. Şeyhin muhafize hizmetinin rehberi. Hem de şeyhin kayını. Aynı zamanda şeyhin kara kassası, şeyhin bütün hac ziyaretinin teşkilatçısı Hacı Ejder İbrahimov. Bu peyser Aysel'i yemek istiyordu. Aysel'i yemek istiyordu bu peyser. İndi Kabil'in bir yerini yiyecek. Atça sevreliyim. Bu peyser. Bu Aysel'i yemek istiyordu. Bığlarını o vazal süpürgesif kimi. O bığlarını yemekte kalır arasında haş suyu zap kalır. O bığlarını sokmak istiyordu Aysel'in ağzına. Burnunun tüklerini sokmak istiyordu. O koca protest dişlerini sokmak istiyordu Aysel'in ağzına. İmplantlı dişlerini yumur da, içinde yemekler gezir. Hatta biraz da dikkatten bassan bakteriyalar. Aysel'in protezli dişlerini, Aysel'in dodaklarını yemek istiyordu. Vay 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 vay. Pulu var bunun. Bu kimi istese yiyebilir. Kabilin içini de yiyebilir. Bu da baş şeyimin başını da yiyebilir. Bunun çünkü pulu var. Şimdi bunun pulundan danışacağım. Bunun tonlarla pulundan danışacağım. Evindeki dolar sayan inkasatordan danışacağım. İnkasator pul taşıyanı ve dolar sayan pul maşından danışacağım. Bunun pulunu inkasator taşıyır. Arvadı cavan oğlana çaldırır, əmizdirir. Özü kimin içini əmir. Bu dəqiqə Məkkədə bazlıqdadır. Xəbərini aldım. Buna bax, buna. Vay, vay, vay. Əziz vətənlərim, dəyərli soydaşlarım. Dəyərli öz soydaşlarım, gəlin baxaq görək. Xəbərlərə baxın, xəbər. Yeməli xəbərlər buradadır. Prezidentin mühafizə xidmətinin polkovniki. Şeyxin mühafizə xidmətinin reisi. Həm də şeyxin qayını. Şeyhin bütün biznesinin başında duran, şeyhin qara kasası, şeyhin bütün Məkkəyə gedən cavan qızları din-din eləyən, cavan qızları ilə məsciddə çaldıran, məsciddə qayıran, ərsiz qadınları, hansı gedirik ora, ərsiz qadınlar, seçir ərsiz qadınları məsciddəcə qayıran, Hacı Ejder İbrahimov. Mən deyəndə arvad, arvad qız zadınızı göndərməyin, əri ölüb, əri şəhid olub, nə o, gör kimə nəyi tapşırırsınız, quzunu qurda tapşırmayın. Aysel Nazim həc ziyarətinə getmək istəyibdi. Onu gətiriblər Hacı Ejderin yanına. O qədər günahlar var imiş ki, biraz da cadugarlarla, faldan, tasdan arası yaxşı olan Aysel həc ziyarətinə getmək istəyibdi. Və bilirsiniz də, bunun əri də Türkiyədədir. Niyə gün əri zat deyib ki, bizdə var da, bizdə biraz da deyərəm, aktrisayam, populyaram, mənə bəlkə hörmət deyirlər. Neysə. Aysel, aktrisa Aysel, Həc ziyarətinə getmək istəyibdi. Onu gətiriblər Hacı Ejderin yanına. Hacı Ejder də baz da var, baz da, bazın biridir. Onun o başı var, başı. O başı işləmir. Onun aşağıdakı şeyinin başından upravliyyat olur belə. Həcə gedən ərsiz qadınları elə Allahın evində rahatlayan adamdır. Həci Aysel deyib ki, sənə Bakıda şərait yaradıram. Həci sənin ayağına gətirirəm. Daha Türkiyəyə getmə. Aysel soruşub, nə edə bilərsən mənə? Həci də deyib ki, Aysel soruşub sən nə edə bilərsən mənə? Həci Ejder deyib 200 min dollar. Birinci manat deyib, sonra deyib dollar. Birinci həmlədə sənə verirəm. Bir gecənə, bircə gecənə. Sonra orada deyir ki, biraz Aysel Zat da deyir ki, bir gecə deyirsən, sarafata sal, Viagra atıb səhərə kimi məni yoracaqsan. O da deyir, yox, and olsun, o getdiyim həccə Viagra atmayacağım, səni səhərə kimi yormayacağım. Bir dəfə pisliyacağım, bəs salam. 200 min manata razı olmadın, dollar. Həci Ejder deyib, 200 min manata istəmirsən, dollara çevirdim onu. İstəyirsən, funt sterlinqə çevirim. Nəysə. Sonra özünü yaxşı aparsan, sən özünü yaxşı aparsan, daha çox mükafatın olacaq. Ancaq deyir, mənim bir şərtim var deyir. Mənim bir şərtim yox, bir neçə şərtim var. Ondan sonra gəlin bu arada Aysel'in dediyinə baxaq. Sonra söhbət tiy olmasın da, söhbət təmiz edək. Sinema gözəlliyində.
Sen bir memurla evlendiyken sen aparmıştın görüşmeye, iş görüşmesine. Bir de bir teklif almıştın. Geldin, sen geldin ki biz... İş görüşmesi, her ziyaret, ha iş görüşmesi. Kendini yordunum, hiç kendini istemeyin. Neyse, çok duymasa da. Pardon. Pardon. Onu danışarsan bugün. Nece oldu hadise? Aslında çok hürmet ettiğim bir insanıydı. Ya uzaktan tanıyordum. Refikem, ben artık refikem değil. Biz projeyle bağlı görüşmüştük. Dedi ki, yani ben 200 bin vereceğim. Ama şartları ben koyacağım. Ben istediğim kim olacak. Yani projeyle bağlı. Her ziyaretine gidip orada da çekilişler eləməliydi. Aynı zamanda bir projenin bir parçası olmalıydı. Yani hansısa bir, deyək ki, bunun hansısa bir, deyək ki, mahnısı mı, hansısa bir, ne üçünsə də, ne üçünsə. Projenin bir parçası olarak Məkkədə çekiliş de olmalıydı. Ona göre deyilsin, deyil, refikem apardı. Her şey düz deyil, elə mi? Qabil düz deyil, elə mi? Gəlin bana. Ben oranı tərk etdim. Çünkü bu devam edilmezdi. Ve o kızla da dostluğumu bitirdim. Bir daha da görüşmedim. Bak burada esas mesele var ha. Bak. Bir refikem, ben artık refikem değil. Bak, bak, bak esas. Biz projene bağlı görüşmüştük. Dedik ki, yani ben 200 bin vereceğim. Ama şartları ben koyacağım. Ben istediğim kim olacak. Ay sağ ol. İndi mənə ihbar gəldi, ihbar gəldi. Başqasının videosunu göstərdiyimə görə. TikTok'da ihbar gəldi. TikTok'da yenidən çıxacağım. Bak yenidən. Bir dəqiqə yenidən çıxacağım. Ama yayımım davam edir mənim. Yayımım YouTube'da davam edir. TikTok'da bir dəqiqə yenidən yayıma çıxacağım. Çünki ihbar gəldi, bunu çıxardaq təzdəndən bir dəqiqə. Deməli dəyərləmədən bura qədər mən deyən hamısı düz gəldi də. Yəni mənlə razısınız. Heç bir problem yoxdur. İndi başqasını da sizə sübut edəcəm dostlar. Başqasını da sizə sübut edəcəm. Mənə Qabil Türkoğlu deyərlər. Bilirsiniz ki Qabilin gözündən heç nə yayına bilməz. Bilməz, bilməz, bilməz. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Hazırsınızsa getdik elə. TikTokumuz da başlasın. Xəbərimiz davam eləsin. Hə, getdik. Yallah. Hazırsınızsa başladıq. Çünki başqasının videosunu göstərdim. İhbar gəldi. Ona görə başladıq. Deməli. Dostlar və dəyərli vətənlərim. Dostlar və dəyərli vətənlərim. Çox məmnun qalacaqsınız efirimizdən. Narahat olmayın. Keçdik. Bu deməli qızı yemək istədi, elə mi? Oo, Hacı Əjdər. Əjdər, Əjdər, Əjdər. Yemək istədin, elə mi? Ay seyri. Gördünüz nə deyir? Onun tələblər istədi. Bax, burada nə deyir? Bax, bir dənə göstərim sizə. Mən 200 min verəcəm. Amma? Şərtləri mən qoyacağım. Mənim istədiyim kim olacaq. Amma şərtləri mən qoyacağım. Mənim istədiyim kim olacaq. Görək. Ay seyri. Zaten klientə çıxır pullu adamlara. Ancaq bu 200 mini niyə atqaz eləyir? Niyə şərtləri bu qoyacaq? Görək nə şərtlər qoyacaq? Şərtlər görə nə olubdur? Ay, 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 ay. Ay, mənə də Qabil Türkoğlu deyərlər. Görə şərtlər nə olub axı? Həcinin şərtləri görə nə olub həcinin? Deməli, dəyərli vətənlərim, dəyərli Hacı Əjdər deyib ki, 200 min manat. Sonra deyib ki, Aysel deyib ki, aktivist Aysel 200 min dolar. Bir gecə mənlə qalmağa verəcəm. Aysel də deyib, əşi, Viagra atıb səhərə ki, məni yoracaqsan. O da deyib, o getdiyim həc ziyarət haqqı Viagra atmayacaq. Neyse. Əjdər, deməli, özünü yaxşı aparsan, mənim şərtlərimə əməl eləsən, səni ömrü boyu yağ bal içində üzdürəcəm. Milyonların içində üzəcəksən. Ancaq şərtləri mən qoyacaq. Daha aktri, birinci, daha aktri sağlıq eləmə. Səni Arabolar, Robertlər, hasa vilayətlər zatlar görəcək. Məni elə güc nazirlərlə, generallarla məni kəllələşdirmə kinə. Kimsə səndən görə xoşu gələcək. Sən istəyəndə qabağına mən durmalı olacaq. Yəni məni kəllələşdirmə kimlərdənsə. Birincisi, yəni aktrisa olanla son verməlisən. Daha aktrisa olub, sən efirəzdə heç ara çıxmamalısan. Birinci şərt. İkinci şərt. İkinci şərt. Gündə 3 dəfə namaz qılmalısan. Gündə 3 dəfə namaz qılmalısan. İkinci şərt. Gündə 3 dəfə namaz qılmalısan. Üçüncü şərt. Üçüncü şərt. Qapalı geyinməlisən. Üzün açıq qapalı geyinməlisən. Hara getsən, harda olsan. Mənim adamım aparacaq da səni gəzdirəcək. Mənim mühafizəm, mənim adamım. Qapalı geyinəcəksən, üzün bir dənə açıq ola bilər. Ancaq mənim üçün soyunacaqsan evdə, ancaq şortdə gəzəcəksən, lüt gəzəcəksən, bütün liftçikdə gəz, bikinidə gəz evdə, villada, bağ evində. Ancaq mənim üçün lüt gəzəcəksən, mənim ətrafımda, mənim həyətimdə, mənim bağ evimdə. Yəni çölə çıxdım bir dənə üzüm açıq olmalıdır. Ay, ay, barbardan əmələ gələn əjdər. Hazır xiyar buna razı olanı. Bu cənnət həyatını cəhənnəmə çevirən. 200 min. Amma mən deyirəm də hacıdan, hocadan, dalı yerə yaxın olan adamdan uzaq dur. Gör bunun şərtlərinə bax. Bunun şərtlərinə heç bir əclab əməl eləməz ki. Sö, ömrü boyu. Yoxsa deyir, aqibətin ölüm olar. Mən polkovnikə, prezidentin mühafizəsinin polkovnikiyəm mən. Mən yoxsa, elə bir adam da öləm. Ha ki, hamı da bilir ki, şeyxin bəlkə də yüzlərlə desəm azdır. Şeyx qətliyamlar eləyib, ha. Bizim şeyxin, o şey deyir, leş o şey deyir, türmədə şabana deyirlər, neçə leşi var, deyir, 6 leşi, buna neçə. Amma leş demək istəmirəm, çünki çox yaxşı olanlar aradan götürür, amma belə də götürəndə kinolara görə desəm,
Şeyhin leşlerini yırsanız, şeyhin leşi minilərlədir, minilərlə. Təkcə öz qərar verib məhv elədiyi adamların sayı minilərlədir. Yüzlərlə demir ama minilərlədir, minilərlə. Hələ bəlkə 10 minlərlə. Qabil deyir bunu. Nəcməddin Sadıqovdan böyük bu xalqa qırğın törədən olmayıb. İlhamdan sonra Nəcməddin. Elə mi? İnanın Allah'a deyirəm. Ölkədə bir neçə qətliyan törədən adam var. Onun birincisi Heydər Əliyev olub. Birincisi. İkincisi Bəylər Əyyub oldu. Üçüncü Nəcməddin deyərdim, amma demirəm. Üçüncü Şeyxdir. Şeyx Ruslan, Hacı Allah Şükür Paşazadı. Dördüncü Nəcməddindir. Dördüncüdür Nəcməddin, dördüncü. Gör Nəcməddin nə qədər Qarabağda qətliyanlar eləyibsə, danışılmış müharibələri hamısını. Bunun əyğına yazsaq. İlhamı yoxla, bunun əyğına yazsaq. Şeyx bundan da betər qətliyanlar eləyib. Fikir vermə. Deməli.